Əvvəla, Türkiyədəki seçkilərin Azərbaycanda ciddi bir marağa səbəb olmağı çox təbii. Bizim üçün çox yaxın qardaş ölkədir. Və bir də açıq demək lazımdır ki, Azərbaycan xalqının, milyonlarla Azərbaycanlının rahat izləyə biləcəyi yeganə siyasi proses Türkiyədədir. Azərbaycanda siyasi proses yoxdur. Yəni, yalnız internet televiziyalarında bəlkə bir neçə yüz min seyircinin, izləyicinin arasında siyasi proses minimuma endirilib. Geniş xalq kütlələri üçün Azərbaycanda siyasi proses qapadılıb. Azərbaycan Rusiyanın informasiya məkanından uzaqlaşır. Bu yaxşı haldır, amma heç Rusiyanın informasiya məkanında da siyasi proses yoxdur. Orada Azərbaycan o ASTV-lərindən də bu saat negativ bir qara güruh hökm sürür. Başqa xarici dillərdə Azərbaycanlılar tərəfindən kütləvi şəkildə bilinmir. Yalnız Azərbaycanda deməli populyardır. Türkiyənin telekanalları, Türkiyənin sosial şəbəkələri Azərbaycandan başqa və ona görə də Türkiyədəki siyasi prosesi Azərbaycanlılar həm də izləyə bilir. Deməli, həm qardaşlıq münasibətinə görə, həm də izləyə bildiyimizə görə, əl çatan olduğumuza görə Azərbaycanlılar Türkiyədəki siyasi prosesləri çox ciddi şəkildə izləyirlər. Amma burada çatışmayan nədir? Biz deməli özümüzə umac ola bilmədiyimiz halda başqalarına əriştə kəsməklə məşğuluq. Açması bu ki, yəni özümüz siyasi baxımdan çox yerdəyik. Seçki sistemimiz məhv olub, azad mətbuat məhv olub, vətəndaş cəmiyyəti, müxalifət hər gün tapdalanır. Ölkə şimali kariyalaşdırma istiqamətində gedir. Amma bizim sosial şəbəkə fəalları çox rahatlıqla özlərində maşallah o haqqı görürlər ki, biz Türkiyəni hardasa nəyi necə etməyə biz öyrədəcəyik. Bilmirəm, hamımız bəlkə də İlham Əliyevin sözlərinin təsiri altına düşmüşük ki, nəyi necə eləməyə biz də başlamışıq İlham Əliyev kimi hamımız bilməyə. Bunu o mənada dedim ki, əziz həm vətənlər, həm sosial şəbəkə istifadəçilərinə, həm ictimai siyasi fəallara demək istəyirəm. Biz əlbəttə ki, Türkiyədə baş verənləri təhlil eləməliyik. Lehinə, əleyhinə olmaq bizim haqqımızdır. Amma bütün orada baş verənlərin hamısına, hamını öyrədirmiş kimi, hamısını başa salırmış kimi bir mövqe seçmək bizə düşmür. Çünki Türkiyə böyük və güclü bir dövlətdir. Regionun ən güclü və ən təsirli dövlətdir. Söhbət burada yaxınlıqdan getmir. Heç tutaq ki, bizim heç qardaşımız deyil. Regionun ən güclü, ən nüfuzlu, ən gəlişmiş ölkəsidir Türkiyə. Və bütün kəmkəsirinə baxmayaraq seçki sistemi var, var. Bugün heç kim bilmir ki, qarşıdan gələn seçkilərin nəticəsi necə olacaq. Bax, budur, rəqabət mühiti. Var, bütün kəmkəsirinə rəğmən seçki sistemi qalır. Çox nəhəng özünü idarə etmə sistemi var. Türkiyənin bütün böyük bələdiyyələrinin hamısı müxalifətin əlindədir. Türkiyə müxalifətinin parlamentdə çox güclü, nüfuzlu təmsilçiliyi var. Türkiyənin ən baxımlı telekanalı Fox TV Türkiyə müxalifətinə yaxındır. Yəni, bunu ona görə deyirəm ki, bəli, Türkiyədə də var problemlər, orada da həbsdə olan jurnalistlər var, başqa deməli, məhdudiyyətlər var demokratiya ilə bağlı. Amma fundamental məsələləri Türk toplumu saxlaya bilib. Ən vacibi, ən başda gələni də seçkini saxlaya bilib Türkiyə cəmiyyəti. Və ona görə də seçkinin nəticəsini ilk növbədə Türkiyə xalqı müəyyən edəcək. İqtidar yox, müxalifət yox, Türkiyə xalqı seçəcək. Onun bu haqqı var. Heç kim onun əlindən bu haqqı ala bilməyəcək. İki, əgər Türkiyə toplumu bu qədər içdən təzyiqlər, çöldən təzyiqlərlə bu institutları qoruyub saxlaya bilibsə, deməli oranı idarə edənlərin qabiliyyəti də var. Onlar o cür böyük bir regional güc mərkəzini o mürəkkəb coğrafiyada idarə edirlərsə, demokratiyalarında axıracan itirmirlərsə, yəni bugünkü iqtidar 20 ildir Türkiyəni idarə edən siyasi qüvvədir, ona belə necə bizim haqqımız var ki, belə yuxarıdan aşağı baxaq? Sabahki, bugünkü müxalifət, sabahki iqtidar da həmin o Türkiyəni bir müddət idarə edə biləcək bir qüvvədir. Yəni, kifayət qədər yetişmiş adamlardır. Bax, bu girişi ona görə dedim ki, bundan sonra deyəcəyim fikirlər, sadəcə mülahizələrdir, təhlildir, arzudur, qətiyyən və qətiyyən kiməsə ağıl vermək cəhdi deyil. Özüm də bunu eləmirəm, hər kəsi də bundan belə deyək, çəkinməyə çağırıram. Hə, indi son baş verənlərə münasibət baxımından. Əlbəttə ki,
hem İYİ Parti'nin sədri Meral Akşener'in, hem CHP sədri Kemal Kılıçdaroğlu'nun, müxalifətin əsas liderlerinin, mən şübhə eləmirəm ki, əsas məqsədi qələbə formulunu tapmaqdır. Yəni motivi hər ikisində mən eyni görürəm. Kemal bəy düşünür ki, o müxalifətin uzun illərdəki real lideridir, ən böyük partiyanın sədridir. Böyük bələdiyyələr məhz onun partiyasının nəzarətindədir. Ən çox resurslar ondadır. Bu altılı masalanın da faktiki o yaradıb. Ondan əvvəl Millət İttifaqının yaranmasının təşəbbüskarı da o olub. Vaxtında İYİ Partinin parlamentə gəlməsi üçün də hər şey eləyib və o özündə haqq görür ki, bu şəraitdə elə bundan sonra da bir halda ki, illərlə bu prosesin lideri mən olmuşam, elə mən də bundan sonra prezidentliyə namizəd olaraq bu prosesi qələbiyə aparacaq adamam. Haqqı var mı? Var. Meral xanım deyir ki, biz uzun illərdir ki, ilk dəfə iqtidara qalib gəlmək şansı qazanmışıq. Yəni, 20 ildən artıqdır AK Parti iqtidarı. Və demək olar ki, birinci dəfə real bir müxalifətə şans yaranıb ki, iqtidarı dəyişsin. Və ona görə də deyir ki, biz elə bir namizəd seçməliyik ki, o mütləq qalib gələ bilsin. Və burada artıq bunu etiraf eləmək lazımdır ki, Türkiyədə bir çox o sosioloji araşdırma mərkəzlərinin keçirdiyi sorğulara görə məsələn, həm deməli, Ankara'nın meri, həm İstanbul'un meri çox populyardılar. Onların seçilmə şansı həm Mənsur Yavaş'ın, həm İmamoğlu'nun bir çox əksər sorğularda CHP başkanından da çoxdur. Və ona görə də Meral xanım da onların namizədliyini bu şəkildə istəyirdi. Amma o namizədliklərin müdafiəsi ilə bağlı düzgün mü yanaşma seçildi, ona mən şübhə ilə yanaşıram. Hesab edirəm ki, əlbəttə ki, müxalifət düşərgəsində deməli, İYİ Partinin açıqlamaları müəyyən məhsul yaratdı, iqtidar düşərgəsində özgüvən yaratdı. Bunu açıq demək lazımdır ki, xüsusən son zəlzələdən sonra, onun o ağır nəticələrindən sonra artıq Türkiyənin iqtidar düşərgəsində də biraz özgüvən problemi yaranmışdı. Onlar da artıq xeyli dərəcədə bəlkə psixoloji olaraq hazırlanırdılar ki, yəqin bundan sonra seçimi qazanmaq mümkün olmaz. Meral xanımın Kılıçdaroğlunun namizədliyindən qarşı çıxması onlarda müəyyən bir iqtidar düşərgəsində özgüvən yaradı. Bundan sonra nə olacaq? Bunlar artıq olub. Mən izah elədim ki, motivləri ümumi şəkildə Türkiyənin maraqlarına uyğun idi. Motivləri. Amma hesab edirəm ki, əlbəttə ki, seçkiyə 70 gün qalmış belə bir şey yaşanmasaydı yaxşı idi. Yəni, Türkiyənin müxalifəti üçün belə bir şeyin yaşanmaması yaxşı olardı. Düzdür, Azərbaycanda da vaxtı ilə müxalifət düşərgəsində bənzər hadisələr olub, bənzər qanıqaraçılıqlar çox bahaya başa gəlib bizə. Və çox təəssüf ki, biz indi Türkiyədə də belə bir vəziyyət müşahidə edirik. Amma hesab edirəm ki, nəticəyə gəlmək üçün çox tez. Deməli, qarşıda hələ seçkiyə qədər 70 gün vaxt var. 70 gün ərzində davranışlar necə olacaq? Bunlar həddindən artıq çox dəyişə bilər. Türkiyə siyasətində çox məşhur bir aforizm var ki, 24 saat çox böyük müddətdir. Yəni, bir günün içində çox şeylər dəyişir. İndi 70 dənə 24 saat var qarşıda seçkiyə qədər. Nələr olacaq bundan sonra? Ağlabatan versiyalar nədir? Əvvəla, deməli, körpələr yandırılmayıb. İYİ Parti ilə CHP-nin o yerdə qalan 5 partiyanın arasında körpələr yandırılmayıb. Müəyyən sərt ifadələr Meral xanım tərəfindən səsləndirilib, amma körpələr yandırılmayıb. Və xüsusən də İYİ Parti ilə Meral xanımla deməli, həm İmamoğlunun, həm Mənsur Yavaşın xüsusi mehriban münasibətlərinin olmağı bəlkə növbəti mərhələdə o yenidən bir araya gəlmək üçün əsas ola bilər. Ola bilsin ki, məsələn, məhz həmin o Ankara və İstanbul meri onlar vasitəçilik eləyərlər və İYİ Parti yenidən altılı masaya qayıda bilər. Yox, əgər bu alınmasa, mümkündür ki, alınmayacaq, çünki çox kəskin ifadələr işlədi Meral xanım. Ola bilər ki, perspektivdə İYİ Parti, Meral Akşener özü də bir namizəd olsun. Bu olsa nə olacaq? Bunu da yer gəlmişkən. Olsa indi bizim Azərbaycan cəmiyyətində müxalifətə xüsusən simpatiya göstərənlər bunda bir faciə kimi qarşılayacaqlar, amma orada da bir faciə olmayacaq. Nə olacaq? Əlbəttə ki, birinci turda müxalifətin və ümumiyyətlə heç kimin qələbəsindən söhbət getməyəcək. Əgər Meral xanım seçkiyə ayrıca qoşulacaqsa, deməli, ikinci tur olacaq, mütləq.
İkinci tur olacak. İkinci turda artık yine de bir araya gelecekler. Olabilsin ki biraz başka statüsle bir araya gelecekler. Artık altılı masanın altı liderinden biri kimi yok. Prezident seçkilerinde üçüncü çıkmış bir namizet. Tak ki diğer namizetle artık başa baş oturup ikisi karşı karşıya müeyyen şartları razılaştırıp ikinci turda müxalifetin seslerini bir araya getirecekler. İstənilən halda açığı mən təsavvür eləmirəm ki, İYİ Parti'nin başkanı da, elektoratı da düşərgəsini dəyişsin, iktidar düşərgəsinə keçsin. İktidar düşərgəsində belə çağırışlar var. Ona görə də hesab edirəm ki, oradakı o kütübləşmə ki var Türkiyə siyasətində. O kütübləşmə istər-istəməz ona xidmət edəcək ki, elektorat birinci turda olmasa da ikinci turda bütövləşəcək. Və hesab edirəm ki, qarşıda çox ciddi bir seçki marafonu var. Azərbaycan cəmiyyətinin də öyrənə biləcəyi, diqqətlə izləməli olduğu bir seçki marafonu var. Azərbaycana bunun təsiri baxımından isə hər tərəfli təsirləri var. Bir tərəfdən bizim müttəfiq dövlətdir, onu kimlər və necə idarə edəcəklər buna görə bizim üçün maraqlıdır. O bir tərəfdən isə bizim üçün Türkiyə bir sıra məsələlərdə rol modeldir. Və Türkiyənin hər bir seçki kampaniyası Azərbaycan cəmiyyətini haradasa siyasətə hazırlayır. Və bu baxımdan ben bu qarşıdakı seçki prosesini Azərbaycan cəmiyyəti üçün də çox faydalı hesab edirəm və təklif edirəm ki, hər kəs prosesi izləsin. Yəni, siyasətçilər, vətəndaş cəmiyyəti mediada öyrənəcək, öyrənəcəyik, amma vətəndaşlar da öyrənsinlər. Yəni, rəqabət necə gedir, uzlaşma necə tapılır, qarşılıqlı kompromislər necə tapılır, insanlar sözünün əsiri olmayıb, pragmatik yanaşıb, rasional yanaşıb, o uzlaşmanı necə tapırlar, kompromisə necə gedirlər? Bax, onların hamısını Azərbaycan cəmiyyətinin heç olmasa Türkiyə sayəsində öyrənmək imkanları olacaq. Çünki Azərbaycanda siyasətin önü qapadılıb. Azərbaycanda ancaq zorbalıq var, polis zorakılığı var, saxtakarlıq var. Azərbaycanda seçki yoxdur ki. İndi biz hamımız, deməli, Türkiyədəki prosesi izləyəcəyik. Əmin olacaq ki, sonda millətin seçdiyi bir hökumət çıxacaq. Və ona da əmin olacaq ki, hansı hökumət olur olsun Türkiyədə ya indiki iqtidar davam eləsə, ya gələcək indiki müxalifət iqtidara gəlsə, Azərbaycanla müttəfiqlik münasibətləri əskilməyəcək. Burada mən bilirəm ki, xalqımızın xeyli hissəsini şantaj edirlər bundan, heç kim narahat olmasın. Türkiyə Azərbaycana istənilən situasiyada dost-qardaş ölkə olaraq qalacaq. Biz də dost-qardaşlarımızı diqqətlə öyrənmək məqsədi ilə, öyrətmək məqsədi ilə yox, öyrənmək məqsədi ilə seyr edək.